Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə Xırdalan şəhərində belə bir gözəl, tam əşyalı satılan ev çəkib təqdim edirəm. İki otağa düzəlmə mənzildir. Bax, çəkişə başladıq qonaq otağından. Nə əşya görsə hamısı qalır. Bax, televizordur, kondisioneridir, yəni divandır, stol, stuldur, hər şey qalır. Bura bizim qonaq otağımız. Bu da ki eyvanıdır. Bax, belə bir eyvanıdır. Eyvandan yataq otağına keçid var. Ev kombi sistemi ilə qızdırılır. Gördüyünüz kimi ideal evdir. Nə metlaq hissəsi varsa hamısı istipoldan ibarətdir. Belə elə bizim qonaq otağımız. Bina tam yaşayışlı. Qazı, suyu, işığı daimidir. Burada giriş qapısıdır. Ha, burada mətbəx yığılıb. Paltar yandı, soyuducusudur, aspiratordur. Yəni tam qalır. Bax, burada kameralı olan lüstrü var. Bu da ki yataq otağıdır. Belə bir yataq otağı. Bir dənə yoğun döşəyin pal-paltarını götürüb çıxırlar. Evdə interneti var. Bu bizim mətbəx. İndiki baxaq bir dənə hamamla ayaq yolsuna. Bu da evimizin hamamla ayaq yolsudur. 8 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Qiymət 70 min manat. Kim alsa Allah xeyir versin.